Dəyərli izləyicilər, Yeni Günəşli qəsəbəsində yeni tikili binada sizə iki otaqlı, yeni təmirdən çıxmış əla bir mənzil təqdim edirəm. Hazırda dəhliz hissəsindəyik. Keçid alaq mənzilin qonaq otağına. Bura bizim qonaq otağımızdır. Sahəsi gördüyünüz kimi genişdir. 67 kvadrat sahəyə malik olan bu mənzilimiz 10-cu mərtəbədə yerləşir. Qonaq otağını daha ətraflı çəkək. Keçək növbəti otaqlara. Bura bizim yataq otağımızdır. Yataq otağına lazım olan bütün əşyalar quraşdırılmışdır, yerləşdirilmişdir. Mətbəx hissəyə keçid alaq. Mətbəximiz və mətbəx mebelimiz quraşdırılmışdır. Mətbəxin qarşısında eyvan var. Eyvanı daha ətraflı və qarşısını açıqdır. Onu da qeyd edək. İstilik sistemimiz kombidir. Qazı su işığı isə daimidir. Sonda təqdim edəcəyimiz sahə mənzilin ümumi olan hamam otağıdır. Dəyərli izləyicilər, bu gözəl mənzilimiz qeyd etdiyim kimi 14 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir, 67 kvadratdır. Yeni təmirdən çıxıb. Əlavə məlumat üçün 070 305 22 22 nömrəsindən əlaqə saxlaya bilərsiniz.